Azərbaycan ordusunun keçirdiyi lokal antiterror tədbirləri zamanı şəhid olan Səbuhə Əliyevin şəhadətindən 6 gün sonra əkiz övladları dünyaya gəlib. Axşama sait xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Körpələr qız uşağıdır və çəkiləri 1 kilo 950 qram və 2 kilodur. Səbuhə Əliyevin yeni doğulan körpələrdən əlavə daha 2 övladı da var. Məlumat üçün qeyd edək ki, şəhid Maxi vətən müharibəsində də iştirak edib. Belə ki, o, Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə və Cəbrayilin azad olunmasına görə medalları ilə də təltif edilib. Allah rəhmət eləsin.